Kiyevə də raket hücumu olub. Paytaxt administrasiyasının rəhbəri Sergey Popko bildirib ki, şəhərin ötən gecə atəşə tutulması zamanı hava hücumundan müdafiə qüvvələri 20-dən çox qanadlı və 10-a yaxın ballistik raketi vurub. Raket qalıqlarının düşməsi nəticəsində Kiyevin 4 rayonunda yanğın qeydə alınıb. Nəticədə 3 nəfər xəsarət alıb, 4 avtomobil və anbar zədələnib. Paytaxt meri Vitali Kliçkonun sözlərinə görə raket zərbəsi təhsil müəssisələrinin yerləşdiyi məhəlləyə endirilib. Ukrayna qoşunları isə növbəti dəfə Rusiyanın sərhəddə yerləşən Belqrad vilayətini atəşə tutub. Vilayətin qubernatoru Vyacheslav Gladkov bildirib ki, Belqrada hücum nəticəsində uşaq bağçası dağılıb, 11 nəfər yaralanıb. Onun sözlərinə görə bu artıq vilayətdə hücuma məruz qalan 3-cü təhsil müəssisəsidir. Xavər Əliyeva, Zümrüt Hüseynova, Ayşəm Rüstəmova, AzTV Xəbər.